Əvvəla gələcək günlərinin yaddaşları üçün nağd qəlim sizlərə və sənətimə pərəstiş dilədiyim, hörmətlə yanaşdığım Elvan sizlərə təşəkkürmə bildirim. Rab gözəl anda Seyid Mükəmal ağaya şəxsi təşəkkürmə bildirim bu şəraiti bizlər üçün yaratdığı əmrəm dəlidir. Tarixin ünvanında kədərli notlarla qalan bir anı qeyd eləmək istəyirəm. Ürəyimdə min dərdim var. Cavan ata itirmişəm. Bu dünyanın dərdlərini kifriyimlə götürmüşəm. Cavan ata itirmişəm. Bugün baba yurdumdan, ata yurdumdan söhbət açanda öncə bir ata şeirini sizlərə, xalqıma, bütün Azərbaycan xalqına çatdırmaq istəyirəm. Mənim ömür yolum zülmətdən keçib. Tufanlar görmüşəm, qada görmüşəm. Adam var qəlbimin ağrısı olub, adam var mən onda qafa görmüşəm. Çəkilib dünyanın başqa küncünə, çox vaxt ələmişəm dərdi səni. Xəyala dalanda fikirləşmişəm. Kimsə verə bilmir ata yeri. Atanı dünyada var əvəz etməz, qardaş əvəz etməz, yar əvəz etməz. İndi hanım mənim qəlbi yananım, oh, yeri görünür bugün atam. Ürəyim nazirib nazik sap kimi, hələm də gəzirəm onun ilməsin, ata ocağında elə şəm yandır, atasız qalanda kimsə bilməz. Hər axşam yuxuma girərdi atam, deyir tək qaldığını bilirəm bala, gəzib dolaşıram qapı, bacanı, sonra da yuxuna girirəm bala. Və verdin xatırlar ötən günləri, atalı, analı görümsüzləri, nə vaxt ki anamız süfrəni açır, baxıram boş qalır, atanın yeri, baxıram boş qalır. Könlüm yenə nə dolanıb, görüb məzarını atamam. Axı pələk öcə əlləri ilə örüb məzarını. Daş ağladı, mən ağladım. Ürəyimdə dəş saxladım, şəkilini qucaqladım, öpüb məzarı atam. Vəliyyətdən şən həyatım, daha yoxdur xoş saatım. Gözlərimi bağla tapım, gəzib məzarı atam. Mən bu gözəl anda, bu gözəl məqamda Azərbaycan xalqının iki müdiriş sənətkarını, iki dağlar oğlunu qeyd eləmək istəyirəm. Tarixin yaddaşına köçürmək istəyirəm və qürur duyduğum bu sənət adamlarına Allah rəhmət eləsin deyirəm. Dərddən qala hördüm, qəm məni yıxdı. Eh, dərddən qala hördüm, qəm məni yıxdı. Məhəbbətdə getdi vidadimizdə. Dağlar da ardınca həsrətlə baxdı. Məhəbbətdə getdi vidadimizdə. Baxın, şəlalələr coşur, çağlayır. Quş qənət saxlayıb, göydən ağlayır, Laçın dağları da matəm saxlayır, məhəbbətdə getdi vidadim. Dünyanın üzü
dönüktü döndü. Dünyanın izi dönüktü döndü. Elə bir sənətin çırağı söndü. Hər biri xalqımın şah əsəridir. Məhəbbətdə getdi vidadimizdə. Laçın bir yaradı, bu da bir yaradı. Fələk necə qıydı bu insanlara? Sənə qurban olum, ay Allah taala, məhəbbətdə getdi vidadimizdə. Məndən soruşmayın nədən yazırsan. Məndən soruşmayın kimi gəlirsən. Məndən soruşun ki, ay Vəliyyəddin, necə dözürsən? Məhəbbətdə getdi vidadimizdə. Məhəbbətdə getdi vidadimizdə. Şirdən, xəyaldan ağardı saçım. Yuxuda topxana meşəni gördüm. Cabbar dayanmışdı, Cabbar əmi, qabal əlində. Qalxıb dolayları şarı gördüm. Dumanlar almışdı sağı, solunu. Mən orada itirdim Laçın yolunu. Tuz sudan indim çarıq bulağa, mənə yol göstərən insanı gördüm. Gəzdim Şahmalının limon bağını, açdım qapısını və otağını, otağın sağında asılqanını, asılmış o gümüş papağı gördüm. Göylər tutulmuşdu, nur da yağırdı. Bax, bu dərdim hər bir dərddən ağırdı. Kənardan bir atlı məni çağırdı. Sönüm səxavətim, qədirim, ocağı gördüm. Mən isə gəlirdim dörd yola sarı. Qəlbimdə vətənin həsrət duvarı. Yanırdı bərdənin gör işıqları. Xəyalım o yurdu, torpağı gördüm. Gəlin gedək Qarabağa, doğulduğum o torpağa. Biz qaytarsaq Qarabağı, ay Vəliyyəddin, dünya bizi almışlayar. Vətən bizi, torpaq bizi bağışlayar. Əcəzkar çimlərdə min duyğu, min hissiyatı. Düşmüşəm aralı obadan, eldən. Fikrim, xəyalım olaçındadır. Düşmənə göz dağı, zavıq dərəsi, tarixin yaddaşı, bəy Laçındadır. Qarı kanasına çatdın dönbəri. Orada keçirdim.
keçirmişəm mən şən günləri, Saraşıqla yaxşı xanımın minbəri, O coşqun ətəri çay laçındadır. Uşaqlara qımqalaqdan yıldırıb, Çayliklərə çəkilib otun doldurub, Aşığım baya ay veriyedim, bir Urhan'ı çaldırıp üç gün üç gece soy basınlardı. Harda oluramsa oğlum, benim vətənimdir derde. Torpağına baş eğmişem, ölsem kefenimdir derde. Yok yok, adı geldi, ayağa dur. Tertana bak, kürbe bak, arka duran elime bak. Ay veriyedir, şehri şehrindir berde, senin vətənindir berde, benim vətənindir berde. Tüm Azərbaycanımızı gözəl günlər arzulayıram. Çok sağ olun, Natmalı sizə də, Elin qardaşım sizə də, illər ötəcək tarixinin vanına qızın hərflərlə yazılacaq bu. Bizi sevərlərə elədiyiniz bu ərmağına görə bizi dinləyən bütün insanlara O yol gedən, qulaq asan, dinləyən bütün insanlara öz təşəkkürümü bildirirəm.